Ukrayna Prezidenti Volodymyr Zelenski Delfi İqtisadi Forumundakı çıxışında bildirib ki, müharibədə qalib gələ bilərik. O, qələbəyə nail olmaq üçün daha çox hava hücumundan müdafiə sistemlərə və qırıcı təyyarələrə ehtiyaclarının olduğunu deyib. Ukrayna çox şey tələb etmir. Bizə hava hücumundan müdafiə sistemləri və şəhərlərimizi Rus terrorundan qoruya biləcək qırıcı təyyarələr lazımdır. Rusiyanı cəbhə xəttindən uzaqlaşdırmaq və işğal etdiyi ərazilərdə normal həyatı bərpa etmək üçün bizə artilleriya lazımdır. Eyni zamanda müttəfiqlərimizi Rusiyaya qarşı təzyiqləri, sanksiyaları artırmağa çağırırıq. Bu müharibədə qalib gəlmək mümkündür, ancaq çatışmazlıqlar qələbə qazandırmır.